Müğənni Səidə Sultan özünə yeni ansambl qurub. Onlar həm ansamblın üzvləri, həm də ifaçının yeni tələbələridir. Ətrafındakı azyaşlılarla bərabər mahnı oxuyan Səidə, bəziləri kimi özünü dağ başına qaldırıb, bu tip videolar çəkməyənlərə nümunə olub. İfa və yeni qrup necə alınıb, buna siz qiymət verin. Ayrı gəlsin sözlərini sənin tək qalanlardan incik düşdüm insanlardan ayrı gəzdim sözlərini sənin tək qalanlardan. Sağ ol Vəska, İbi sən də oxu, İbi. İbi sözü çıxar sən də oxu. Oxu da deyə bir şeydir. Hə, oxu sən də. İbi oxu sən də.